CNC operator peşəsinə dair tələblər hansılardır? CNC operatorlar sənaye maşınlarının mexaniki istismarı və məhsuldarlığını, elektronikanın və elektrikin əsaslarını, CNC sistemi üçün kompüter proqramlarını, istifadə edilən əsas xam malın xarakteri xüsusiyyətləri və imkanları, ölçmə alətlərinin və ya avtomat sistemlərinin istismarını, əməyin mühafizəsi, təhlükəsizlik texnikası və tədbirləri, ilk tibbi yardım və fərdi gigiyena tələblərini bilməlidir. Həmçinin onlar psixo-əsəbi sağlam, məsuliyyətli, fiziki dözümlü, diqqətli olmalı, analitik düşüncə, texniki konstruktiv qabiliyyət, məkan qavrayışı, operativ və uzun müddətli yaddaş, sürət hafizəsi, əl hərəkətlərinin koordinasiyası, səsləri tonuna, ritminə görə ayırd etmək bacarığına sahib olmalıdır. Bu peşənin sahibləri sənaye müəssisələri, metal konstruksiyaların və qeyri-metal məmulatların emalı müəssisələrində çalışa bilər.